Rusiyanın Əmək və Məşğulluq Federal Xidməti əmək münasibətlərinə elektron qeydiyyat sistemi sayəsində Azərbaycanın təcrübəsini öyrənir. Bu məqsədlə Azərbaycan və Rusiyanın əmək və məşğulluq sayəsində fəaliyyət göstərən qurumlar arasında təcrübə mübadiləsinə başlanıb. Ötən il Azərbaycanda istehsalatla əlaqəli bədbəxt hadisələrin sayının 2014-cü ilə müqayisədə 33,7%, bu hadisələr nəticəsində həyatını itirənlərin sayı 45,5%, xəsarət alanların sayı isə 40% azalıb. Rusiyanın Əmək və Məşğulluq Federal Xidmətinin nümayəndələrinin əmək münasibətlərinin elektron qeydiyyat sistemi sayəsində Azərbaycanın təcrübəsini öyrənməsi ilə bağlı keçirilən tədbirdə bu barədə məlumat verildi. Nazirlik yanında Dövlət Əmək Müfəttişliyi Xidmətinin rəisi Fuad Əlizadə diqqətə çatdırdı ki, artıq 2 ilə yaxındır ki, ölkəmizdə əmək müqavilələrinin elektron qeydiyyat sistemi fəaliyyət göstərir. Sistem əmək münasibətlərinin elektron müstəvidə şəffaflaşdırılmasına, dəqiq və əhali çotunu aparılmasına, əmək bazarına çevik və obyektiv, səmərəli dövlət nəzarətini təmin etməyə imkan verir. Məlumat verildi ki, mayın 1-nə dək bu sistemdən 5.232.000 dəfədən çox istifadə edilib. Bugünkü gün hər işçi elektron informasiya sisteminə qeydiyyatdan keçəndə o sosial sığorta ödəmələri ödəyir, onun icazə pensiya təminatı olur. Bugünkü gün müvəqqəti olaraq əmək qabiliyyətini itirir, biz buna buletin deyirik, həmin vəsaiti ala bilir. İndi bugün sabah yəqin ki, ölkədə tibbi sığorta işə düşəcəkdir və bu tibbi sığorta alınacaqdır, bu onun üçün vacibdir. Yəni işçinin sosial hüquqları tam bərpa olunur. Bir dənə əmək müqaviləsi bağlamaqla və onu elektron informasiya sisteminə qeydiyyatdan keçirməklə. Nümayəndə heyətinin rəhbəri, Rusiyanın Əmək və Məşğulluq Federal Xidmətinin rəisi müavini İvan Şklovis, son illər Azərbaycanda əmək və sosial müdafiə sisteminin müasirləşdirilməsi və şəffaflaşdırılması məqsədilə aparılan islahatları diqqətlə izlədiyini bildirdi. Tədbir təqdimatlarla davam etdirildi. Tural Qurbanov, Zarif.